Azərbaycanın Səhiyyə Nazirliyində BMT-nin Uşaq Fondunun ölkəmizdəki nümayəndəsi xanım Saca Faruq Abdullahla görüş keçirilib. Görüşdə UNICEF-in Azərbaycanda uşaqlara göstərilən immunizasiya xidmətinin gücləndirilməsi məqsədilə Azərbaycan Səhiyyə Nazirliyi, o cümlədən səhiyyə sektorunda fəaliyyət göstərən digər tərəfdaşlarla əməkdaşlığın artırılması müzakirə olunub. Həmçinin immunizasiya proqramlarına dəstək ola biləcəyi spesifik sahələrin araşdırılması və birgə fəaliyyətin planının hazırlanması nəzərdən keçirilib. Qonaqları salamlayan Səhiyyə Naziri Teymur Musayev Azərbaycan ilə UNICEF arasında əlaqələrin çox şaxəli olduğunu vurğulayıb. Səhiyyə, təhsil, ana və uşaqların sağlamlığının qorunması kimi müxtəlif istiqamətlərdə uğurlu layihələr həyata keçirildiyini deyib. Nazir, vaksin preparatlarının da Azərbaycana UNICEF xətti ilə gətirildiyini vurğulayıb. Teymur Musayev Azərbaycanın UNICEF ilə əməkdaşlığının bundan sonra da səmərəli olacağına əminliyini ifadə edib. Azərbaycan ilə UNICEF arasında tərəfdaşlıq səviyyəsini yüksək qiymətləndirən Saca Faruq Abdullah 2021-ci ildən 2025-ci ilə qədər nəzərdə tutulan əməkdaşlıq proqramı çərçivəsində birgə fəaliyyətin qarşılıqlı əlaqələrin davam etdirilməsində mühüm rol oynadığını qeyd edib. Azərbaycan hökumətinin 2023-cü ilin sonlarında başlayan və hazırda davam edən qızılca xəstəliyinin ölkədə yayılması ilə əlaqədar göstərdiyi çevik və fəal reaksiyasını, həmçinin Səhiyyə Nazirliyinin bu istiqamətdə apardığı maarifləndirici fəaliyyətini təqdir edib.